şükür Allah'a söylediğimizin de bütün sosyal şebekeler atıldı. Kimin de yüreğine ettiği, istediği sözde yazır da, deyir de, fikrini de bildirir de. Ona göre de, ama gelin bir bakalım, ben bir fikrimin evvelinde bildirdim. Hamı bir kaydalar olsun. Ama kaydalara əməl eləmək hissəsinə gələndə baxın, tam yaşıyor ama bəzi yoldaşlar var ki, onlar kaydalara əməl eləmək hissəsində deyir ki, niyə mən, ha? Deyir ki, niyə mən? Araz müəllim təşəkkür edirəm. Araz müəllim bir dənə də sualım hələ mənim kiçik bir sualım var sizə. Bu gün bayağı özü zəng vurubsuz Araz müəllim. Araz müəllim bir bayaq dediniz ki, yol hərəkəti qaydaları pozuntusunu 70%-ını müşahidə kameraları təsbit edir, düzdürmü? Artıq burada qar 30%-ı, 30%-də dövlət yol polisi avtomobilləri ilə gəzən yol patrul xidməti əməkdaşları aşkar edirlər, düzdürmü? Bu bir zamanında, bir neçə ildən sonra yol patrul xidmətinin ortalıqdan çıxmağı, bu sürücüləri narahat eləməyinin tərəfdarısınız, yoxsa yox? Yox, siz kesin qəfədə ekibinizdə bu cür bir çox narahatçılıqlar bildirirlər. Müşahidə kamerasından şikayət eləyən şəxs məhkəmədə orada aydınlaşdırılır. Müşahidə kamerası var da. Müşahidə kamerası misal üçün deyirəm sizə. Şəhərdə hər hansısa bir 70% az deyil ki. Sıxlıq yaranır, problem var. Hər hansısa bir yolun açılması, hərəkəti yenidən təşkil olunması. Onlar qalsın da. Mən sürücü ilə ünsiyyəti deyirəm mən. Araz məlum. İstənilən halda polis olmalıdır. Yox, yox, polis 100% olmalıdır. Bu siz dediyiniz məsələlərə təbii ki yol patrul xidməti. Mən sürücülərə ünsiyyəti deyirəm. Buyurun. Və onların istifakat sözlərə məsafəsini deyilsin bugünkü real vəziyyətindən uyğun gəlir. Əksinə xidmətin yükü kifayət qədər ağır. Mən razıyam Araz müəllim. Niyə görə? Məsələn də birdən yağış olanda, nəsə də bir qeyri-adi bir tıxaclar əmələ gələndə dəfədən şikayətlənirlər ki, bəs nə oldu, polislər hardadır, niyə çatdırmırlar? Bunu dəfədən demişsiniz ki, say olaraq heyətin sayı Bakı şəhəri üçün azdır. Hələ bilirsiniz, bu qədər son dövrlərdə o gücləndirilmiş iş rejimi sözü artıq tarixə qovdu. Çünki hər gün gücləndirilmiş. Hər gün sahil üslamı bu sualı verməyə məcbur edəyən hansısa yazılan cərimə protokolu. Yo, mənə yox, mənim şəxsimə yox. Mənim şəxsimdən söhbət getmir. Burada üzr istəyirəm, sual niyə belə çıxdı? Əslində sizin verdiyiniz informasiyanı biraz dəqiqləşdirməyə ehtiyac var. Araz müəllim dedi ki, 70% Sahil bəy. O yazılan cərimələrin 70%-i. Törədilən qayda pozuntularının yox. Şəxsən mən bir mütəxəssis kimi deyirəm ki, Azərbaycan sürücüləri olaraq bizim, o cümlədən polis əməkdaşının, prokuror işçisinin, məhkəmənin, hakiminin törətdiyi qayda pozuntularının heç 5%-ini də polis qeydə almır. 5%-dən də 95% göydə qalır. Bunu mən deyirəm. Hər qayda pozuntusunu qeydə almaq mümkün deyil. 70% nədir? Heç 5%-dən. Mən məsələn maksimuma girəşdən polis küçələrlə doldursan, həm hər yol ərzində bir dənə kamera qoysan, onu 15% nəzarət gözləndirilsin. Mümkün deyil axı. Buna ehtiyac da yox, deyil. Ya, bu bilirsin nə deməkdir? Ehtiyac ancaq patrol xidməti əməkdaşı avtomobillə gəzib onları aşağı. Darvazadan çıxanda kəməriniz açıq olsa sizə cərimə yazılmalıdır. Nə bilim, darvaza, küçənizdən darvaza dönəndə dönmə sinyalı verməsəniz sizə cərimə yazılmalıdır. Dözərsiz ona. Araz müəllim, əlbəttə ki, dözərəm. Qanun olandan sonra bu olandan sonra hər kəsdə vurub çıxacaq. Ona riayət eləmək lazımdır, amma dözə bilmərik. Cərmənin məbləğini artırsınlar. Sağ olun. Çox sağ olun. Siz də sağ olun, Araz müəllim. Amma fikrimizin nəticəsi, qənaəti budur ki, gəlin qaydaları pozmayaq. Buradan da qaydaları pozmasa, inanın ki, bu Mən Araz müəllim, sizə həm bu qoşulmanıza, şərhinizə görə təşəkkür edirəm. Ayrıca təşəkkür edirəm bizim efirlərimizdə də fədərin olmuşuz və vətəndaşlardan gələn şikayətləri birbaşa Araz müəllim özü də maraqlanıb, yəni öz iştirakı ilə yönləndirməsinə. Buna görə də təşəkkür edirəm, amma biz şərt edirəm. Bəli, həqiqətən də elədir. Hər bir dövlət qulluqçusu
Çox sağ olun buna görə. Biz hamımız bir ailəyik, bu dövlət olaraq bir vətəndaş olaraq. Bəli. Araz müəllim, amma bir sizin iştirakınızdan bir SMS-i də oxuyum. 0709 nömrəsində Araz müəllim elə danışır ki, guya polisin səhvi yoxdur, yalnız sürücülərdir. Günahkar cəmaat cəmaat DP-nin kabinetlərini əzbərləyib. 14-cü, 6-cı, 7-ci və bu şəhərlər də var. Çox sağ olun, Araz müəllim. Çox sağ olun. Çoxdan da gəlməmişəm, amma yəni illərin söhbəti var da, neçə ildi yadımda deyil. Bir günləri mən sizi dəvət edirəm. Ekskursiya təşkil